26 May 2016-cı il. Mən Əli İskəndərov bu gün Yardımlı rayonunun uca bir zirvəsinə, təxminən dəniz səviyyəsindən 1400 metrə hündürlüyündə Daşkənd kənd həndəvərində. Əslində o kənd indi Yardımlı qəsəbəsinə, Yardımlı şəhərinə birləşdirir. Daşkənd küçə gedir, amma bununla baxmayaraq 1500 illik tarixini yaşadan Daşkənd kəndi əlbəttə ki Yardımlı tarixində özünə məxsus yeri var və onun da bu əraziləri özünə məxsus xüsusi tarixi əhəmiyyətli olan bir yerdir. Yəni bura Moran dağının haradaysa Teleqüllə deyil, Teleqüllə ətrafı olan bir məkan. Demək olar ki, bütün ətraf aləm Yardımlı ərazisinin haradaysa bir 50-60% bu uca zirvədən görünür. Əfsus ki, səhər-səhər saat 8 radələrində olan bu çəkilişdə havada olan alatoranlıq biraz bu görünüş məsafəsini zəiflədir. Buna baxmayaraq mən bu panoramada sizə yəni Yardımlı ərazisinin ümumi görünüşünü mən sizə çatdırmaq istəyirəm. Deməli 1 may günü bütün ətraf aləm yaşıl zolağa bürünüb, Yardımlıda Yardımlının ən gözəl çağı hesab etmək olar. Baharın son akordlarını yaşayan bu vaxt demək olar ki, əsrarəngiz bir təbiət harmoniyasını mən deyərdim. Uca dövrələnən Peştəsər dağları və Dəvəboynu zirvəsi buradan necə də gözəl, əsrarəngiz bir görünüşünə görünür. Ümumilikdə gözəl bir mənzərə. Əslində bura gəlməkdən məqsədimiz bizi bu indi bu sujetdə sizə təqdim edəcəyimiz qonağımız elə mənim əmim Yardımlı əsilli, lakin Bakı şəhərində yaşayan Ədalət Seydəli oğlu Bədirov məni məcbur etdi ki, bu məkana gələk və bu məkandan uşaqlıq illərinin sorağı ilə biz quş tutan zirvəsinə, dəniz səviyyəsində 1500 metr hündürlükdə olan quş tutan zirvəsinə, oradan isə böyük avaraq, kiçik avaraq və nəhayət Kəhriz meşəsi boyu gedəcəyik. Zənnimcə gözəl bir istirahət günü və eyni zamanda təbiətdən biz ilham alacaq. Mən sizə məlumat verim bu sujetdə. Yardımlıda 200 mindən çox son məlumatlara görə Yardımlı əsilli yurtdaşlarımız bu günləri Respublika tanınmış mərkəzlərində, yəni şəhərlərində yaşayırlar. Eyni zamanda Rusiyada, xaricdə təxminən 200 min nəfər bizim yurtdaşlarımız var ki, o adamları, o yurtdaşlarımızı həmişə doğma ocağı, Yardımlını çəkiblər. Yəni Yardımlı çəkiblər, o torpaqla nəfəs alıblar, zaman-zaman bu torpaqlara gəliblər. Buradan bu torpağın ətrini, havasını udublar, yenidən doğma yaşadığı məkana qayıdıblar. Onlardan biridir mənim əmim Ədalət Bədirov. Yəni Respublika rəhbərliyində, ədliyyə orqanlarında yüksək vəzifələrdə çalışıb. Amma bugün təqaüddədir, amma buna baxma ekspert kimi hələ də onun istedadından istifadə edirlər. Bugün o doğma ocağın fərəhi ilə Yardımlıya doğma ocağa gəlib. Ədalət müəllim, sizi xoş gördük. Xoş gördük. Doğma ocaqda, doğma yurtda. Bizi də siz daha doğrusu bu məkana gətirdiniz ki, gedəyin, çıxağın o dəniz səviyyəsindən haradaysa 1500 metrə, 1400 metrə hündürlükdə Yardımlı ərazilərinə bir tamaşa edin. Siz bu tamaşa edin və görün ki, Yardımlı necə də gözəldir. Yəni siz oradan bura gəlmişsiz doğma yurduza, doğulu boya başa çatdığınız Yardımlı kəndin. Yəni, həm orada dincəlmək, müvəqqəti haradaysa bir həftə və eyni zamanda bu bir həftə müddətində hər gün bu dağlara səyahətə gəlmək niyyətindəsiniz. İndi nəhayət mən informasiya verdim mən sizə. İndi söz sizindir. Buyurun Ədalət müəllim. Nə üçün gəlmişsiniz bura? Çox sağ olun. Torpağı çəkən nədir? Sizə bu nədir bu torpağın məhəbbəti? Hər kəsin öz doğulduğu torpağı sevməlidir. Onlardan da biri mənəm. Çünki bura gəldikdə biz öz uşaqlıq illərimizi xatırlayırıq. Mən dünyanın təxminən yarıdan çoxunu gəzmişəm. Ancaq Yardımlı qədər gözəl tanıdığım yer yoxdur. Çünki burada mən 16 il bu dağda, dərədə, burada addımlamışam. Hörmətli yoldaşımız İmran müəlliminən bir yerdə. Bunların hər bir santimetrində bəlkə də bizim ayaq izlərimiz var. O da hər kəsin borcudur. Öz doğulduğu torpağı sevsin. Torpağı sevmək hər kəsin borcudur. Tamam, onlardan da biri bizik. Biz bura gələrkən ruhən cavanlaşırıq.
və yardımlığını yaddan çıxarmamaq üçün həm özümüz, həm uşaqlarımız, həm nəvələrimizə bu görüntüləri ötürməkdir. Əslində, yəni mən sizdə... Dünyanın mərkədə ən gözəl güşələrindən biri budur, yardımlıdır. İndi onu hər kəs öz doğulduğu yer haqqında elə fikirləşir, onlardan da biri mənim. Mən sizə və sizin simanızda bütün yardımlı cəmaatına mehribancılıq, bir-birini sevmək, ruzi, bərəkət, can sağlığı, əmin amanlıq arzulayıram. Çox sağ olun, çox sağ olun. Əslində, mən sizin yurd təəssüf keçirinizə, mən yaxşı mənada heyranam. Mən arzu edirəm ki, bütün bu sujetə baxan yurddaşlarımız, hansı ki, ürəyi daima doğma ocağı ilə döyünür, çalışsınlar heç olmasa, ədalət müəllim kimi, bir dəfə, ildə bir dəfə öz doğma ocağına, doğma yurduna gəlsinlər. Bu yurdun insanların necə yaşadığı, hansı qayğılarla yaşadığı, bu təbiət hansı formada, bu təbiət hansı gözəllikdə olduqlarını yenə də o uşaqlıq ötən illərini xatırlasınlar. Adamlar var ki, yəni onların övladları deməli başqa yerdə, yaşadığı yerdə dünyaya gəliblər. Onlar heç də həmin o uşaqlar yardımlıdan xəbəri yoxdur. Amma bildiyimə görə sizin övladları da bu yurda, bu ocağa doğma məhəbbət ruhunda tərbiyə edirsiniz. Bu övladlar da elə sizin kimi bu ocağı sizdən də artıq sevir. Əlbəttə bu məqamlarda sizin uşaqlıq yoldaşınız, yardımlı şəhər sakini İmran Ağayev də bu bizimlədir. Sözdə sizin, bəli, bizimlədir. O da nəyisə danışmaq istəyir ki, bu təbiətin gözəlliyinə yardım... İmran müəllim, səni xoş gördük. Sağ olun. Yəni siz elə ikiniz də uşaqlıq illərini bu torpaqda, bayaq Ədalət müəllim dedi ki, İmranla mən bir yerdə istər Ulu Qayada bayaq söhbət eləyirdi, istər Ulu Qayada biz hər dəfə, yəni o orada daş var, o əsrarəngiz bir görünüşdə olan bir daşın üstündə oynayanda da uşaqlıq illərini o xatırladı. O qaya dırmanmaq və yaxud Moran dağın ətəklərində necə deyərlər, gəzmək və yaxud Kəhriz meşəsinin gözəlliklərindən kam almaq. Necədir bu tərbiyyətin gözəllikləri? Yardımın gözəlliyinə heç yerdə çar. Mən də biraz gəzmişəm, görmüşəm, amma yardımlı kimi bizim üçün əziz yer yoxdur. Quranda bir ayə var. Ver Allahın vəhdəniyyətini, varlığını təsdiq edən milyonlarla əlamətlər var. Sizin bəsirət gözünüz kör olduğuna görə onun yanından keçərsiniz, ona diqqət yetirməzsiniz. Yardımlıda gəzərkən o varlığı təsdiq edən istər meşəsi, suyu, bulağı, qayası, dənizi, hər şey var yardımlıda. Və onunla da Allaha daha yaxın olmaq, Allahı daha çox dərk eləmək üçün bütün əlamətləri dərk eləməyə imkan var. Mən də hər kəsi dəvət edirəm. Gəlin, görün necə yerləri Allah yaradıb. Necə gözəl bulaqları, suyu, bir-birindən gözəl mənzərələri var. İsveçrədə belə bir yerdir, belə bir yerdir, amma onlardakı şərait, yollar, nə bilim, infrastrukturda da ümumilikdə kəndlər bizdən fərqlidir. Fərqlidir, bəli. Əslində, yəni bu... Bəli, bizdə bu son dövr ekoloji fəlakətin izləri yardımlı da özünü göstərməkdədir. Çünki son illər iyun, iyul, avqust ayları biraz isti keçdiyinə görə bu yaşıl örtü biraz bozarır. Amma buna baxmayaraq mən sizə deyim ki, muzeydə uzun illər işlədiyim üçün muzeyimizə gələn əcnəbilər, turistlər yardımlı haqqında onun spesifik gözəlliyinə ürək dolusu böyük məhəbbətlə danışırlar. Onların bəziləri elə məkanlardan gəliblər ki, gəlirlər ki, yəni o məkanlar öz təbiət peysajları ilə bu ərazini təcrübləndirmək olmaz. Yəni o adamlar elə gözəl yerlərdən gəlir. Amma buna baxmayaraq onların dediyinə görə yardımlının bu dağlarının xüsusi spesifik gözəlliyi onların daha çox xoşuna gəlir. Bu dağların
bir-birinə söykənərək yardımda ümumi bir görünüş, yəni bu rayonun ümumi bir görünüşü onları valeh edir. Əlbəttə biz burada doğulmuşuq, biz gözümüzü burada açdığı üçün bu dağlar, dərələr, çaylar və yaxud bulaqlar biz üçün adi görünür. Amma bura gələn əcnəbilər buranın spesifik gözəlliyini daimi dönə-dönə dediyini şahidi olmuşam. Doğrudan da yardımlı gözəl məkandır, yardımlı hər bir yurtdaşımızın fəxarət yeridir onun doğulduğu məkan olaraq. Necə deyirlər, yardımlı üçün, onlar üçün əzizdir və əziz olaraq da qalacaqdır.